Nasıl bir sos paylaşıcı 30 ili almayan Qarabağı aldılar, mənə alınmadı. Mən buradan o xanıma səslənirəm. Gözəl insan, gözəl xanım, sən gecə gündüz dayanmadan əsərlərimiz üçün dua eləcəklə Qarabağ alınsın. Sən yerində bir dibində olsan da axtarıb tapıb sənə özüm olacağım. Daşqın Şəfiyev. Üzündəki gülüşü, çatılan qaşları, vətən həsrəti ilə baxan gözləri, Qarabağ alınsın, səni özüm alacağım sözü, döyüş meydanında göstərdiyi şücayəti ilə 10 milyonun ürəyində taxt quran şəhidimiz. Ən böyük arzusu gözünü açdığı 4 yaşında didərgin düşdüyü ana yurdu Kəlbəcərdə toy etmək idi. Uşaqlığı yarım qalan obada öz övladlarını böyütmək, amma qismətinə vətən yolunda şəhid olmaq yazıldı. Ki torpaq suyla qarışanda palçıq, qanla qarışanda vətən olur. Ürəyi vətən sevgisi ilə döyünən Daşqın da könüllü kimi yollandığı döyüş meydanında qanı ilə tarix yazanlardan oldu. Ayağına dəyən düşmən gülləsinə belə əhəmiyyət verməyərək dizi üstə getdi yağı düşmən üzərinə. Gözünü vətən sevgisi bürüyən Daşqın ermənilərin bir postunu tək başına təmizlədi. Noyabrın 5-də isə şəhidlik zirvəsinə ucaldı. 31 yaşlı Daşqın həyatla Kəlbəcərdə salamlaşıb Laçında vidalaşdı. Özü könlündə çoxdan otobus hadisələrində yazılmışdı. Otobus azadan neçə dəfə özü getmişdi. Belə gözləyirdi ki, hansı günsə çağıracaqlar. Vətən həsrəti bütün arzularından üstün oldu. Hər şeyimi verərdim. Bizə qayıdıb gəlib, həm o qıza qarşı bütün verdiyi sözləri tutardı. Sağ qalardı kaş. O qələbənin dadın o da dadaydı. Çünki o qələbə üçün getmişdi ora. Mən ona həmişə deyirdim ki, evlən. Yaşım böyükdür. Deyirdi qaraq o, inşallah Kəlbəcərimizi işğaldan azad edək. Orada ikimiz bir yerdə, elə bir mağarda, bir yerdə toy eləyərik. Hamı da bizim toyumuzdan danışar. Yaxınlarının güləriyüz, şirin zarafatları ilə xatırladığı Daşqın, ucaldığı şəhidlik zirvəsi ilə tək ailəsinin yox, bütün xalqın yaddaşında özünə əbədi yer elədi. Şiir deməyi, sazda ifa etməyi sevən şəhidimizin adı mahnı misralarına həkk olundu. Qismətinə yazılan şəhid adı mübarək, Azərbaycan əsgəri. Vətən dar gündə keçsin əzanına, şəhid yoldu sən qismətin aydaşqın. O gözəl arzun neyif ki yolmadı qismət, gəlib evlənməyidi niyyətin aydaşqın. Aynur Ekbar qızı, Mədnə Niknəcat, Rüfət Bayramov, ATV Xəbər.